biz hardasa maaşı işləmirik ki evdə oturaq və bizim hökumət və yaxud işlədiyimiz yerdən bizə kartımıza maaş gəlsin, gedib onu çıxardaq, evimizə ərzağımızı alaq. Bizdə elə deyil. Biz sahibkarıq, biz evdən hər gün çıxırıq, istirahatimiz də yoxdur. Hər gün çıxırıq ki evdə deyək, çörək bulu gətirək. Və indi evdən çıxmırıq. Birinci iş yerimiz yoxdur. İkincisi də ki evdən çıxmaq icazı çox vermirlər ki, hə, bəlkə mən gedim başqa hardasa daş atım, pul qazanım. O da deyil. Talib Şirinov artıq bir ildən çoxdur ki, Bakıda sosial sahibkarlıqla məşğuldur. İdarə etdiyi xanımlar üçün antikafedə xanımların həm istirahəti, həm də şəxsi inkişafı üçün faydalı tədbirlər təşkil edir. Mart ayında COVID-19 virusunun dünyada yayılmağa başlaması Talib'in də işində özünü büruzə verib. Virusun yayılmağı ayın ilk günlərindən müştəri kütləsinə və işçi sayını öz mənfi təsirini göstərib. Hətta mən sizə deyim, mənim işçilərim işdən çıxdılar sırf bu virusun yayılmağına görə. Bu oldu ayın 3-ü, martın 3-ündən artıq işçilər işə gəlmədilər. Və məcbur mən tək işləməyə başladım. Düzü 1-2 gündən sonra yeni əməkdaş tapdıq. Bizə komandamız bir nəfər qoşuldu, ikimiz işlədik. Sırf müştərilərin deyək, azalması, hansı ki mənim bizim gəlirə təsir elədi. Bu oldu ayın 10-undan sonra, yəni 10-una qədər belə də pis yaxşı adam gəlirdi və biz işləyirdik. Ondan sonra müştərilər kəskin sürətdə azaldı. Ayın 19-unda isə kafeni bağlamışıq. Hazırda fəaliyyətini dondurmuş kiçik biznesin gəliri olmasa da xərcləri var və sahibkar dövlətdən bununla bağlı hər hansısa bir tədbirlərin olacağını gözləyir. Yəni, yəqin ki, vergini istəyəcəklər bizdən, sosial müavinəti verməliyik, 100 manat işıq pulu gəlib, kiçik oradadır, arendanın vaxtı yaxınlaşır, kirayən verməliyik. Yəni, bunlar necə həll olunacaq bilmirik. O, həm də Azərbaycan Respublikasının Kiçik və Orta Biznes İnkişafı Agentliyinə də müraciət edib. Mən onlarla danışdım, yəni kafeni bağlayan gün danışdım. Dedilər ki, biz hökumətə təqdimat yazıb göndərmişik, cavab gözləyirik ki, biz neynəməliyik. Mən də onlardan cavab gözləyirəm. Digər sahibkarlarla bu barədə danışamışam ki, neyə bilərik. Yəni, ən ağlımda olan variant o idi, onu da eləmişəm. Başqa qərargah var, koronavirusla mübarizə qərargah var. Onların məndə 3 nömrəsi var. Onların birinə zəng edirəm, götürüb yerə qoyurlar telefonu, cavab vermirlər, ikisi də ki, məşğuldur. Yəni, qərargahdan mən heç bir məlumat, heç bir informasiya ala bilmirəm, heç nə öyrənə bilmirəm. 102-yə zəng edirəm. Onlar mənə nəsə deyirlər, məsləhət verirlər və s. Hansı ki, polisdir, belə baxın, polisin işi deyil bu. Yəni, gözləntim Kobiyadandır və bəlkə İqtisadiyyat Nazirinə ola bilər. Ümumilikdə isə hökumətdən deyən gözləntim ki, onlar bir şey fikirləşəcəklər, bir nəsə təklif irəli sürəcəklər. Ölkədə xüsusi rejim dövründə sahibkarlara dövlət tərəfindən yardım göstərilmir. Talih Şirinovun digər sahibkarlar kimi ailəsini nə ilə dolandıracağı sual altındadır. Hal-hazırda indi evə qazanc gətirən bir mənəm, bir də atamdır, hansı ki pensiya alır. Onu da pensiyasını verir banka kreditə. Yəni, təsəvvür edin ki, evdə vəziyyət yaxşı deyil. Niyə? Çünki yeganə evə pul gətirən adam işi yoxdur. Yoldaşım təzə işə düzəlib, onu da heç maaşını almayıb. Və belə baxım ki, ala da bilməyəcək, çünki onların da iş yeri artıq bağlanmaq üzrədir mövcud situasiyaya görə. Anam da evdə qaldı, biz evdə 4 nəfərik. Yəni, okey, hamı deyir evdə qal, hökumət deyir evdə qal, çıxma bayrə. Bəs bu evdə qalırıq, bizim ərzağımız, yeməyimiz, içməyimiz kim təmin edəcək? Yəni, məsələ budur. İndi ehtiyatımız var idi biraz, kənara qoyulmuşdu, ondan xərcləyirik. O qutaran sonra bilmirik, nə edəcəyik.